Hər birinizi xoş gördük. Sizlərə Abşeron rayonunda, Saray qəsəbəsində, Saray postuna çatmamış, mərkəzi yoldan 100 metr məsafədə şəxsi tikili, qoca daşla inşa edilmiş, həm torpağın, həm evin çıxarışı olan xüsusi mülkiyyət, fərdi yaşayış təyinatlı çıxarışımız olan düşmə qiyməti 3 otağı təqdim edirəm sizlərə. Tam təmirli və əşyalı satılır. Belə bir geniş bağ ərazimiz var. Həyətdə söhbətgahımızdır, pultla idarə olunan darvazamızdır. Əmlak çox təcili şəkildə satılır. Əmlak sahibinə təcili pul ehtiyacı olduğuna görə torpaq qiymətinə sizlərə bu ərazidə əmlak təqdim edirik. Baxın, belə bir ağaclı həyətimiz var. Həyətdə gözəl söhbətgahımızdır. Böyrünə bir manqal qoyub özünüz üçün rahat istirahət edə biləcəyiniz gözəl bir həyət evi. Düşmə qiymətə dediyimiz ev gəldi bundan çıxıb satışa. Dəyərli müştərilər, sizin də Abşeron rayonunda, Xırdalan şəhərində, Bakı şəhərində və digər bölgələrdə əmlaklarınız varsa bizə müraciət edə bilərsiniz. Həm satışda, həm video təqdimatında. Keçək evimizin içərisinə. Yerdən gördüyünüz kimi kürsülüdür. Quru bir ərazidir. Evin hər tərəfindən keçid mümkündür. Daxil olaq içəri. Bura geniş foyemizdir. Təmirlidir. Solda mətbəx, sağda geniş ölçüyə malik qonaq otağı, 2 dənə üzbəüz qapı yataq otağı, ümumi sanitar qovşaqlarımız ayrı-ayrılıqda. Belə bir səliqəli, böyük ölçüyə malik olan gözəl qonaq otağımızdır. Dəyərli müştərilər, bu ev çox təcili şəkildə satılır. Əlim yandı satış dediyimiz qiymətdir. Bütün avadanlıqları, video təqdimatda gördüyünüz avadanlıqlar hamısı evimizin içərisində qalır. Bazar qiymətindən də ucuz bir qiymətə sizlərə təklif olunur. Kombi sistemimizdə var. Bu da əlavə qoyublar ki, qaz zəif olanda yansın. Burada yerləşir böyük yataq otağımız. Tam hazır. Bütün pəncərələrin qarşısı tam olaraq açıqdır. Heç bir maneəsi yoxdur. Bugünkü gündə möhtəşəm satış qiymətidir. Burada uşaq otağımız var. Baxın, belə bir uşaq otağımız nəzərdə tutulur. Tam geniş ölçüyə malik böyük qarderobumuz, tam ideal bir həyət evi. Ümumi sanuzellərimizdən bura hamam otağıdır. Geniş ölçüyə malik hamamımızdır və ayaq yolusudur. Ayrı ayrılıqdadır. Çox gözəl bir proyektəndir tikintisi evimizin. Burada da yerləşir səliqəli mətbəximiz. Geniş ölçüyə malik gözəl mətbəximiz. Qiymət videonun aşağı hissəsində açıqlanacaq. Vaxtınızı ayırdığınız üçün, izlədiyiniz üçün hər birinizə təşəkkürlər. Digər videolarda görüşənədək.